Mehriban ve bağışlayan Allah'ın adıyla. Salam aziz izleyiciler, hoş gördük her birinizi. Azerbaycan her zaman istedadlar yurdu olmakla beraber eyni zamanda kahramanlar yurdudur. Ehli beyti severlerin ve eyni zamanda bağrında kahramanlar yetiştiren bir ülkedir Azerbaycan. Bugün Tanıt Azerbaycan'ın kollektivi olarak Azerbaycan'ın vətəninin, torpağının, yurdunun bütövlüyü uğrunda canından keçən milli qəhrəmanımız General-Mayor Polat Heşimovu sizlərə tanıtmaq üçün yaşadığı mənzildə sizləri salamlayacağıq və Polat Heşimovu anası Səmaya ananın dilindən sizlərə tanıtdıracağıq. Bəli, əziz izləyicilərimiz, artıq milli qəhrəmanımız, şəhidimiz Polat Heşimovun evindəyik və anası ilə həm söhbət olacağıq. Bugün Tanıt Azərbaycanın kollektivi olaraq bizi evinizdə qonaq etdiyiniz üçün təşəkkür edirik və bizi izləyən izləyicilərimizə, Tanıt Azərbaycanı verilişin izləyicilərinə General-Mayor şəhidimiz Polat Heşimov haqqında istəyərdim danışaq və uşaqlığından başlayaq. Çox sağ olun bu sualı verdiyinizə görə Polat Heşimov. Qəbələ rayonunda anadan olub. 5 aylıq körpə olanda biz oradan çıxmışıq. Gəlmişik Sumqayıt şəhərinə. Burada bu evi il yarım kirada qalmışıq. Sonra köçmüşük bu evi. Buladan 2 yaş olub biz bu evi köçəndə. Bu evdən Polat böyüyüb. Buradan bağçaya gedib. Buradan məktəbə gedib. Orta məktəbə. Qutarıb. Hərbi məktəbə gedib. Hərbi təhsilən Bakıdə, Türkiyədə təhsil alıb, gedib 2-3 ay, 4 ay Türkiyədə təhsil alıb, gəlib burada Azərbaycanda təhsil alıb. Belə-belə oxuya-oxuya Polat bir hərbiçi olub. Azərbaycana layaqlı bir hərbiçi olub. Necə oldu Polat hərbini seçdi? Hardan yarandı bu arzu, bu istək? Polat əslən, belə düzün desək, Polat hüquqa hazırlaşırdı. O mənim arzum idi. Mən evlatlarımın hamısının öz arzumla. Demişəm, sən filan yeri, sən filan yeri oxuyarsan. Ümumiyyətlə, Polat da yönətmişdim hüquqa. Hüquqa hazırlaşırdı, tam hazır idi. Ora, axırıncı bir ili, aprel ayı, 92-ci il məktəbdən gəldi, koridorda. Mən də hazırlaşıram işə gitməyə, ikinci sminə. Dedi, ayına qapıdan girən kimi ayaqlarını soyunu. Mən sən istədiyin məktəbə getməyəcəm daha. Dedim, niyə? Sən axı ora hazırlaşırsan. Onların bir müəllimi var idi. Allah rəhmət eləsin, dünyasını dəyişib. Tarix müəllimi. Dedi, Qabil müəllim deyir ki, indi oğul, kişi o oğula deyərəm ki, hərbi məktəbə getsin. Çünki orada quruculuq idi, çatışmamazlıq var idi. Mən heç vaxtı müəllimin sözünü atmayacağım. Mən hərbiyə gedəcəm. Mən biraz narazılıq elədim. Getdim işə. Səhər qalxıb gəldi mənə, dedi ki, mamı, mən axşam sən evdə yox idin işdə. Atamdan icazı aldım. Atam dedi ki, get. Mən hərbi məktəbə gedəcəm. Və mən də dillənmədim. Orta məktəbi qutardı, imtihanlarım verdi, götürdü sənətlərini apardı, verdi. Hərbi məktəbə qəbul oldu ondan da. 92-dən hərbidə çalışdı Polat. Oxudu, işi çalışdı. Polat evin neçənci uşağı idi, ümumiyyətlə xarakteri necə idi, nələrdən daha çox xoşlanardı, hobiləri nələr idi? Polat evin üçüncü uşağı idi. 2 bacıdan sonra bir oğlan Polat. Özdə ikinci bir qardaşı var. Amma üçüncü uşağı idi evdən Polat.
çox xoşlanırdı. Bu ev Pastayanla Poladın tələbə yoldaşlarına qapı bağlı bir evde olurlar. Ders oxuyurlardı. Geç saat 12 olurdu. Mən onun sinif yoldaşlarına deyirdim. Ay bala, onda telefon zat da yox idi. Sizi evden axtararlar. Ki valideynler öz yoxsuz. Dedim xala, narahat olmasın. Bizim valideynlerimiz bilir ki, biz Poladın yanındayız bu evde. Poladdan ders örgənərdilər. Polad riyaziyyatı, həndəsəni, fizikanı, bunları ümumiyyətlə gözün yumub oxuyurdu. Bunları bilirdi. Polad'dan onları ders öyrənirdilər. Sonra Polad çox mülayim uşağı idi. Çox, çox mülayim uşağı idi. Ağzının tikəsi uşaqlıqdan o dostanışına gidirirdi. O tələbələr uşaqlar gələrdi. Elə bir gələn ki, varsa da yoxsa da deyirdi ki, gətirin uşaqlar çay içsin, çürək yesin, sonra gitsin bura. Ders oxumur gəməyə. Çox mülayim uşağı idi, xasiyyətcə mülayim idi, hər sözlə söz eləməzdi, hər şeyi tez başa düşürdü, bir kəlmə ona deyirdim ki, belədi, belədi, tez qanırdı, hər şey tez qanırdı. Çox da, Ali Canab, çox savad uşağı idi, mən onu dinləndiyi başa sala bilmərəm. O biliyin də istəyirdi ki, hamıla paylaşsın, hamı elə olsun, hamı oxusun. O belə uşağı idi. Hərbi məktəbə qəbul olduqdan sonra ümumiyyətlə xatirələrinizi istəyərdik, bölüşərdiniz. Hərbidə xatirələr necə oldu, müəllimlərinin ümumiyyətli təəssüratları? Çox gözəl. Müəllimlərinin bir müəllimi var idi, dərs deyirdi, çıxdı getdi İsmail rayonundan idi. Çox gözəl Poladla elə, hamısı, heç kəs Poladdan şikayət eşitmədim də, eşitmədim. Hal-hazırda onun məktəbdə müəllimi olub, Gümrəl Yaşar Aydəmrov, onu da götürə bilərsiniz ki, Polad necə uşaq olub, necə tələb olub. Haradasa bir ay bundan qabaq bir tədbir var idi, biz orada idik, özü orada Polad necə bir general oldu, necə onun tələbəsi olduğunu orada xatırlattı. Polad belə bir uşaq olub. Poladın mən heç ya orta məktəbdə, ya gedib hərbi məktəbdə, ya işlədiyi vaxt, mən onun şikayəti eşitmədim. Qətiyyən, mənim də ən çox təsir eləyən odur ki, cəmatın uşağı qaçır, gəlir, evdən pul aparır, nə bilir. Axı, Polad Poladın heç birini eləmədi. Heç Poladdan şikayət eşitməmişəm mən. 45 yaşında Polad şəhid olub, mən ondan şikayət eşitməmişəm, heç şəhərdən. İstəyir ailə haqqında, istəyir oxumayı haqqında, işləməyi haqqında, elə hər yerdən yaxşı soruqlarını eşitmişəm. Bir az da istəyərdim əsgərlərinin təəssüratlarını, təbii ki, sizinlə bölüşüblər, müəllimlərinin, ümumiyyətlə, orta məktəb, hərbi məktəbdə müəllimlərinin təəssüratlarını biz birə-bir onlardan dinləyə bilməsək də sizə mütləq danışıblar. Məli, mən orta məktəbdən deyim, orta məktəbdə özünüz bilirsiniz ki, valideyn iclası olurdu. Mən Poladın valideyn iclası, ümumiyyətlə, öbür uşaqlarımın da, valideyn iclasında mən uşaqlarımın şikayət etməmişəm. Gedəndə müəllim deyirdi ki, siz nəyə gəlmişsiniz, siz sizinlə işləyən adamsınız, nəyə gəlirsiniz, bizə heç lazımlı valideynlər gəlmirlər ki, uşaqların şikayətim olur deyə. Bir dənə şikayətim oldu ki, ürəyimdə yer olsaydı, ürəyimi yarardım, Poladı qoyardım. Müəllimin mənə şikayəti oldu, mən Poladdan şikayət eşitməmişim. Eşitməmişim, qətiyyən, elə həmişə tərifini eşitmişim. Oxuyub, hərbi məktəbdə dolanda elə oxuyub. Şikayəti eşitməmişəm. Orduya da gedib hərbi məktəbdən birbaşa Marov dağına gedib o. Siz hamınız bilirsiniz ki, Marov dağı ən çətin bir şəraitdə olan bir yerdir. Orada uşaqlar üçün, nə bilim, belindajlar, nə bilim, yol çəkmək, nə bilim, özü də bir sürü orada daşqayadır da ancaq. Orada ağaç yox, heç nə yox. 9 il birbaşa 20 yaşından buladı. Orada olub. Mən balam, bu çox çətəndir. Yenə mən ondan şikayət eşitməmişim və onun o dövrdə olan əskərləri də elə bura gələndə heç boğulurlar, danışa bilmirlər, ağlamırlar, boğur ki, niyə Polad belə oldu? O bizə belə eləmişdi, o bizə belə baxmışdı, əynin paltarını bizə giydirmişdi, əqqabısını bizə giyindirmişdi, özü yemirdi, bizi yedirirdi. Bax, belə Poladın əskərlərindən də bunu eşidirəm. Eşidirəm, əskəri deyir ki, posta qalxanda Polad bir də görürdün ki, bizim üçün sigaret gətirir. Ciblərindən, əlində sumkasından çıxardır, bizə sigaret verir.
İkinci dəfə gəlində görürdün ki, piletka şokolad çıxardır, bizə verir ki, həmişə sigaret gətirməyəcəm, arada şokolad da yiyeyim. Bax, belə poladdan mən eşitmirəm. Mən hər yerə gələnlərdən deyirəm ki, görüm kimsə ağzından polad haqqında bəlkə bir neqativ söz çıxa eşitmirəm. Hamısı yaxşılığını eşitmirəm. Bugün biz de gelirken yolda şahit olduk, sürücümüz qeyd elədi ki, söhbət düşerken şehitlerimizden elə bəhs olundu Polat Həşimovdan da və xatirələrini bölüşdü ki, insanlar necə onun haqqında gözəl təəssüratlarla danışır. Təbii ki, ona qədər bəlkə bir çoxu tanımırdı şehit olana qədər, amma şehit olandan sonra çıxır ortaya və hər kəs deyir ki, necə gözəl insanıydı, necə gözəl insanıymış, kəş onu elə həyatındaykən tanımaq fürsətimiz olardı. Belə bir xatirələr də var. Bəli, xalq Poladı yaxşı tanıyır. İyul hadisələrində ayın 12-si, dedilər Tovuzda müharibə başlayıb. Polad ona kimi hər gün demək olar ki, mənimlə danışırdı telefonu. Vaxt olanda iki dəfə danışırdı, gündə bir dəfə danışırdı. Amma gecə saat 12-də də evə gəlsə, o mənimlə mütləq danışırdı. 12-si dedilər Tovuzda hadisələr baş verir, müharibə başlayıb. Mən sırası bildim ki, Polad oradaydı, bu dayanmayacaq. Bu yaygın gelib. Zəng elədim, çatmadı buna. Hay, hara zəng eləyirəm buna. Çatmır da, heç kəs də mənə heç nə demir. Gecə də necə yatıram, necə yuxularımı qatıram, necə yata bilmirəm daha doğrusu. Daha doğrusu yata bilmirəm. Yani mən bilirdim ki, Polad bir qəhrəmandır. Mən əvvəldən bilirdim ki, Polad bir qəhrəmandır. Heç vaxtı o bir onun uşağının bir əskərinin əli cısılanda buna dözmürdü. Onun əskərlərini orada erməni həlak eləsin. Ona dözməyəcək. 12-si cavab vermədi mənə, 13-ü cavab vermədi mənə, danışmadı. 14-ü səhər-səhər buladım belə. Eşitdim ki, həlak olub səhər-səhər saat 7-də. Mənə çox ağır Azərbaycanın belə bir generalı öldürmək necə xalqa əgər belə təsir eləyibsə, xalq belə ayağa qalxdısa, təsir eləyib ki, qalxdı da, onda siz təsəvvür eləyin ki, mən necə olaram. Onu mən anlada bilmərəm, özünüz təsəvvür eləyin. Xalq sağ olsun ki, Poladı tək qoymadılar və sağ olsunlar o bizim əskərlərimiz, bizim o könüllü gedib yazılan balolarımız, şəhid olan, qazi olan balolarımız, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, qururla deyə bilirik ki, Qarabağ bizimdir, Qarabağımızın şəhidləri var, Qarabağımızın qaziləri var. Sağ olsun Azərbaycan xalqı. Mən deyirəm ki, Poladın əskərləri, əslən Poladın 28 ildə yetişdirdiyi əskərləri Poladın əziyyətini itirmədilər. Çox sağ olsunlar. Qalxdılar ayağa və ətraflarını qaldırdılar ayağa. Mən ona görə də həqiqətən də Polad bir qəhrəman imiş. Həqiqətən də Polad bir general imiş. Həqiqətən də Azərbaycan xalqına layiq general, Azərbaycan xalqına layiqli evlat böyütdüyümə görə öz evladımdan fəxr eləyirəm. Öz evladımla ona görə fəxr eləyirəm ki, öz valideynlərinin əziyyətin, o fəhli əziyyətin itirmədi, xalqın sevincinə çevrildi. Xalqın sevincinə çevrildi. Halallıqda sevgiyə dönüşdü. Bəli, bəli. Həqiqi halal general oldu. Həqiqi halal general oldu. Ona görə də bir gün o qəhrəman oğlumdan, o milli qəhrəman oğlumdan fəxr eləyirəm Azərbaycan qarşısında. Və Azərbaycan xalqı, bütün Azərbaycan xalqı fəxr eləyir ona. Yəni, deyə bilərəm ki, valideynlərinin başın əymədi. Evlat var ki, valideynin başı nəyir, evlat var ki, valideynin başın dikəldir. Polad valideynlərinin başın dikəldən evlatlardan oldu. Səmaya ana, aydındır ki, vətən sözü həmişə ana sözü ilə bərabər çəkilibdir. Biz vətən deyəndə ana vətən demişik, ata yurdumuz demişik. Və bu sualı bir milli qəhrəman, bir general, bir vətən oğlunu yetişdirən bir ana olaraq sizdən soruşmaq istəyirəm ki, həqiqətən də vətən üçün,
ölkə üçün, cəmiyyət üçün şəxsiyyət yetişdirən, yəni igid yetişdirən, general yetişdirən analardırmı? Vətəni onlara analar həqiqətən mi sevdirir? Evladı vətən üçün yetişdirmək lazımdır. Ələl xüsus bu bilirsən, tərbiyədən daha çox şey asılıdır. Vətənpərvər yetişdirmək, qəhrəman yetişdirmək bu çox əziyyətlər tələb eləyir. Gərək evladın üstündə möhkəm durasan ki, vətənpərvər evlad yetişdirəsən, qəhrəman evlad yetişdirərsən, hər şeyi boş buraxmayasan. Hər bir, nətər deyilir, çox çətindir. Da bir sözlə deyim ki, bunu yetişdirmək çox çətindir. Məsələn, mən 4 evlad yetişdirmişəm. Mənim 2 qızım var, ali təhsillidir ikisi də. 2 oğlum, biri Polat, biri də onun qardaşı İlham, ali təhsillidir. Biz ailə olaraq evlatlarımızın necə ki çətin vəziyyətdə işləyirik, amma evlatlarımızı çox gözəl tərbiyə eləmişik. Buna görə öz ailəmizə, yəni belə deyirəm ki, o fəhli əziyyətimiz boş yerə getməyib. Bugün o fəhli ailəsində böyüyən bir oğlan qəhrəman olub və o bir balalarım, ali təhsilli, mən heç birindən indiyə qədər şikayət eşitməmişəm. Hələ mən o evladlarımdan şikayət eşitməmişəm ki, kimsə desin ki, sənin evladında filan bir çatışmayan hərəkət var. Yox, əslə yox. Ona görə də qəhrəman evlad yetişdirmək, evlad düzdür. Vətən sözün, ana sözün, ata sözün, görsən hamısı anan başlayır. Bunları məktəbdən öyrənir. Amma bunun tərbiyəsi evdən başlayır, baxçıdan başlayır. Mən eşitməmişəm ki, evladlarımdan bir başqa negativ bir söz eşitməmişəm. Sağ olsun evlatlarımız ki, bizi başımızı ucaldıblar. Əslində, şəxsən sizi tanımaq, sizinlə həmsöhbət olmaq, sizinlə paylaşmaq istədiyim o qədər çox şey var ki, ardı-ardına istəyirəm, məsələn, onun evlilik dönəminə gedək, biraz da nostalji olsun, evlilik dönəmi sizə necə açdı dedi sevdiyini, ailə qurmaq istədiyini, o təəssüratlara biraz geri dönmək istəyirəm. 28 yaşı, 29 yaşı keçmişdi ailə quranda. Onu hər vaxtı deyəndə, atası xəstə idi, axır vaxtlar. Hər dəfə deyəndə deyirdi, yox, ana, mən hərbiçiyəm, mənim nə günüm güzaranım var ki, mən evlənəm, nə eləyəm, yox, yox, deyirdi. Sonra ona deyirdi ki, bəs atan xəstədir da, o bir qardaşıma deyirəm, deyir ki, o məndən böyükdür, mən böyüyü addamaram. O da qalır sənin üstündə, anası qurban, sən kimisə, bəlkə özün bir istədiyin var, məktəbdə oxumuşsan, eləmişsən. Deyir, aynı, mən onun məktəbdə oxumuşam, mən ancaq dərsdən kitabla olmuşam, belə şeylərə fikir verməmişəm. Ondan sonra çıxıb getmişəm, hərbidə kim var? Mənim istədiyim heç nə yoxdur. Bunu çox evlənməyi boynuna qoyunacaq. Axır bir gün dedi ki, atam anam kimi istəsə alsa, mən də onu alacaq. Sonra elə oldu ki, elə bu aldı, ailə qurdu. Ailə adı var? 3. Uşaqların şəkilləri baxa orada xalçanın üstündə. Hə, 3 bir qızı var, 2 oğlu var, çox gözəl. Evladları, tərbiyəli ailəsi, ailəsinə qarşı da həmişə evdə çox belə deyin ki, sənə ailə canlı, gözəl bir ev, ailə başçısı olub evladlarına qarşı. Evladların da Allahdan arzu eləyirəm ki, evladları Poladın özünə layiq evladlar olsun. Mən Allahdan onun evlatlarını ona arzu eləyirəm. Çünki özünün də çalışdığı odur ki, həmişə də deyirdi, ana, sən bizə necə tərbiyə vermişsən, necə kitab oxumaya görə bizə cəzalar vermişsən, mən o cəzalar verir. Sən bizi böyütdüyün kimi, ailəmizdə özüm böyüdüyüm kimi evlatlarımı böyüdəcəm, deyirdim, yaxşı fikirdir, yaxşı eləyirsən. Çox sağ ol, mənim balım. Hər şəhid anaları ilə həmsöhbət olanda vurğuluyuram, deyirəm ki, bilirəm, ağırdır. Biz kənardan dinləyici olaraq bu qədər ağrı acı çəkiriksə, onu birə-birə yaşayan analarımız, şəhid xanımları, şəhid ailələr üçün 10 qatı ağırdır, bilirəm. Amma o 44 günlük müharibəyə geri dönmək istəyirəm. Artıq Tovuz hadisələri olmuşdu, milli qəhrəmanımız vurulmuşdu, şəhid olmuşdu və insanlar ayağa qalxmışdı. Və artıq qaçınılmaz idi bir müharibə, 44 günlük müharibə.
əmri gəldi. Şehidlər verdiyi arxa-arxaya. O dönəmə qayıtmaq istəyirəm. O dönəmdə nələr hiss etdiniz? O dönəmdə şehid analarının yanında olduğunuz bilirəm. Hamı sizi ilk şehidimizin anası olaraq başda abiçəyimiz olaraq seçdilər. O dönəmlərdən təəssüratlarınızı, məsləhətlərinizi, tövsiyələrinizi almaq istəyərdim. 44 günlük müharibə ərzində mən Poladdan sonra demək olar ki, səhhətimlə əlaqədar olaraq xəstə düşdüm. Malicədə, evdə, amma gəlib çəkilişlərə məni dəvət edirlərdi. Mən xalqımı qırmamaq üçün, xalqımın balaların, anaları qırmamaq üçün qolumdan sistemi çıxardırdım, gedirdim çəkilişlərə. Anamına müraciət edirdim, ürəkli olun, oğlanlarınızı vətənpərvər böyüdüm. Tərbiyə verəndə, oturub tövsiyələr eləyəndə, qoy vətənpərvər olsunlar, qoy torpağımız azad olsun. Orada vuruşan oğlanlarımıza, analar, balalarına qurban olsun, kişi kimi gedin, döyüşün, müharibəni kişi eləyər. Mən uşaqlara belə ürək dirəklər vermişəm. Mən cəbhə zonasında vuruşan uşaqlar, döyüşən uşaqlar hər dəfə oradan top atanda topun üstünə polat yazırlardı, oradan telefondan çəkir mənə qoyurlardı. Alman kətlərdə qapıların üstünə poladın adını yazırlardı. Onlara rəhdirək verirdim, mənim əziz balalarım, mənim gözəl balalarım, kişi sözsüz, kişi belə döyüşər. Söz poladın yetişdirmək söz deyirdim. Çoxlara rəhdirək verirdim. İstəyir valideynlərmə, istəyir uşaqlar ona zəng edirlər, danışırlar da onlara. Çox danışırdım, çox ürək dirək verirdim. Ama indi analar deyəndə ki, hamısı məclislərə gedəndə deyir, mənim oğlum kendimdən sonra getdi könüllü yazdırdı, getdi şəhid oldu geldi. Hamısı elə deyir. Mən o uşaqlar, mən elə bilirəm ki, hamısı mənim babamdır. Şəhiddən xiyabana girəndə elə bilirəm ki, hamısı mənim babamdır. Qismət beləymiş, belə yazılıbmış. Yenə arxada qalan balalarımız sağ olsun, Allah onları can sağlığı versin. Bizim ordumuz, bizim Azərbaycan xalqının həmişə də demişəm, onurğa sütunudur. Allah ordumuzda döyüşən, vuruşan, bir cəbhə zonasında sərhəddə belələrimizi Allah can sağlığı versin, uzun ömür versin. Oğulların dünyasını dincələsin. Səmaya ana, Qarabağımız işğaldan azad olduqdan sonra Şuşaya ilk səfəriniz. Şuşanı ilk dəfə 30 ildən sonra, bilmirəm, ondan öncə görmə fürsətiniz olmuşdumu? İlk dəfə Şuşanı gördüyünüz, o təəssüratlarınız, oradakı şəhidlərimizin ruhu, şəhidlərimizin ayaq izi o torpaqlarda. Yəni, ilk dəfə bizə gəldilər, mənə Şuşaya, dedilər ona, Şuşaya gedərik, Şuşaya gedərsən mi? Dedim, yox, niyə? Dedim, Şuşa poladın arzusu, onun bir çıxışında da var, Allah qoysa bu bayraq Şuşada asılacaq demişdi. Deyirdi, Qarabağı mən azad eləyəcəm, ona mən Qarabağı azad eləyəcəm, Qarabağ torpaqlarını özüm alacam, deyirdəmiş. Əlim də gətirirdi belə, vururdu belə ki, Qarabağı deyirdi, özüm azad eləyəcəm. İlk dəfə gələndə ki, Şuşa azad olandan sonra, ana sən Şuşaya aparaq, dedim, yox, mən getmərəm Şuşaya. Dedilər, niyə? Dedim, Şuşanı getmək, görmək poladın arzusudur. Mən Şuşalı deyiləm, ömrümdə də görməmişəm oraları. Atqaz elədim, getdilər. İkinci dəfə də bu sözü yenə mənə dedilər. Yenə mən atqaz elədim, dedim, yox, mən gedəmərəm ora. Gecə yatdım, yuxuda poladı gördüm. Gördüm ki, bir otluq yerdə, ot elə bir gün yandırıb, düz bir yerdə. Amma bu tərəfimdə də qayadı, bu tərəfimdə də atqaz elədim, getdilər həmin gecə. Buradan gördüm, dayanmışam otluq yerdə, düz belə baxıram. Buradan bu qayadan kimsə çıxdı. Sovetin paltarı sarı rəngdə, Rusun paltarı çıxdı. Avtomat qucağında qaça-qaça belə düşəndə mən belə qalxdım, buna baxdım ki, dedim, ay, bu poladın qaçışıdır. Qaça-qaça düşdü. Ta o yandım, heç kəsi görmədim. Deyə fikirləşdim, bu nə yox idi mən gördüm, bu nə idi mən gördüm. Üçüncü dəfə yenə gəldilər ki, mən bilmirəm ki, bunlar mənim niyə Şuşaya dəvət edir.
ki ana sen aparacağı Şuşa'ya gelirik, şahiden olan aparırık, sen de gelirsin. Gittim Şuşa'ya, orada İsa bulağına apardılar bizi. Belki de orada bakmışız. Dediler elini yu, ana bir de elinde su iç. Dedim elimi yuvacağım ancak sudan içmeyeceğim. Ben o su içebilmem. O su polat içmeyi istedim, ben onu içebilmem. İçmedim, elimi yudum. Orada İsa bulağın başından biz istedik torpaq götürək, şehid anaları. Getirsin her şeye. Mezarlara da, uşaqların mezarlarına. Birinden əlcək çıxdı yeri qazan kimi, birinden pagınlar, uşaqların şahid olduqları yerdir da, ermənilər deyildi oraya. Neyse işte, orada gittik, əskərlerle görüşdük biz, əskərlerin qabağında bir çıxışım var, ona baxdıq. Geldik, ben özüm de torpaq götürdüm, elə bir damca oranın torpağı götürəndə bir paltarın düyməsi çıxdı yerine. Bilirsən, ondan sonra ben dedim, ben gitmərəm qətiyyən Şuşaya. Hələ o qanun iyi getmiyib oradan. Hələ orada bizim hansı balalarımız harada şəhid olub, necə şəhid olublar. Sən oranı o momentdə gedib görən adama çox ağır təsir. Çox ağır, çox ağır, çox ağır. 3 il keçib artıq Qarabağın işğaldan, Şuşanın işğaldan azadlığından. Ama hələ də indi belə gedəndə... Bəli, yox, mən getmərəm heç vaxta. Bir də orada kimlər, hansı balalar şəhid olur. Gəldim həmin axşam evə. Bir gecə qaldı Şuşada, gəldim sabah axşam evə gələn kimi. Gecə yatmışdım, poladı yuxuda gördüm. Gördüm ki, divanda mən oturmuşam, o gəlib o üstdən üstdən oturub general formasında, papağı da başında, əllərim belə qoydu. Gördüm, gülür. Baxışdım, gözüm yoxdur. Çıxdı, gəldi. Deməli, Şuşaya getməyimi, orada əskərlərlə görüşməyimi, danışmayım, ona xoş gəldi. Bilmirəm, mən balım danışırım. Bilmirəm, çox ağır. Allah onların balalarımızı korusun, əskərlərimizi korusun, sağ salim versin Allah onlara, şahid olanların ruhu karşısında, baş eylem. Onlara ruhları şahid olsun deyirəm, analarına balın səbir versin, dözüm versin. Səmayə ana, bugünün gənc anaları, bugünün gəncləri, gənc oğulları, hələ də qəlbində vətən sevgisi, vətən torpağına olan, məhəbbət olan oğullarımız sizin gözünüzün içinə baxır, sizlərdən bir tövsiyə, bir ümidli söz dinləmək istəyir. Bugünün məktəblilərinə, gənclərinə, bilirəm ki, məktəblər sizi ziyarətə gəlir, siz məktəblərdə olursunuz, bəlkə təhsil ocaqlarında insanlarla həm söhbət olursunuz. Bugünün gənc anaları, ümumiyyətlə, sizlərdən nə öyrənsin, nəyi duymaq istəyər? Bilirsən, mən balam, çətindir. Evlat böyütmək çox çətindir. Çətin deyil, hər cürə evlat var. Onun evladı hər bir yola gedən bir evladı. Özünüz bildiniz, nə dedim. Bunu valideynlər yaxşı görür. Bir gün mən analar görürəm, həqiqətən də deyilən sözü eşidirlər, nəticə çıxardırlar. Analar görürəm ki, yox, ona elə bir xoş gəlir o. Onun uşağının elədiyi hərəkət və ana kimi onun arxasında durmaq belə hindi xoş gəlir. Məsələn, 2 yaşında, 3 yaşında bir uşağın hərəkəti hindi anasına xoş gəlirsə, mən belə görürəm, elə bir gözümün qabağında gözüküm kimi tutub görürəm ki, 20 gündən sonra o ana özü dizlərinə döyəcək. Mən onu deyərəm analara. Bunu analar var, bəli, məktəbə də gedirəm, baxçıya da gedirəm, evə də gəlirlər. Analar var. Deyirəm, həqiqətən də görürəm ki, diqqətlə qulaq asırlar, eşidirlər, bir nəticə, analar da var, deyə, boş şeydir, da gəldik, gəldik da. Belə də var, belə də var. Hər tərə, hər cürə analar var. Özü bilər, özləri bilsin. Evladımdır, mən onu yaşamayacağım, onu görməyəcəm. Sabah, əlbəttə, bugün gənclər, analar, əlal xüsus analar, ata bir misal var, deyir, çöldən gətirəndir. Ata sevdi, ana sevindi. Ata gətirir, toplayan anadır. Ata gedir uşağın yeməyin, içməyin, düzdür. Analar da işləyir ha. Amma əsas uşağın tərbiyəsində, uşağın gələcəyinin
çətinliyi anaların üstünə düşür. Bunu analar dərk eləməlidir. Ailə qurdum, getdim adına yaşanamalıdırlar. Geleceği büyüttükleri evladın tərbiyəsinə çox məşğul olmalıdırlar. Həddən artıq məşğul olmalıdırlar. Seriyallara baxa-baxa, ondan sonra bilmem doktor otura, istirahat olmamalıdır. Anaya, anılar, uşaqlar, evlatlarının əməl xüsusindeki zamanıdır. Çox ciddi olmalıdırlar. Polad Həşimovlar, mübarizlər, fəridlər. Yəni onlarla igidlərimizin adını çəkə bilərik, yüzlərlə igidlərimizin adını çəkə bilərik. Bunları yaşatmaq üçün bugünün gənclərinin təhsilə, tərbiyəyə, tariximizi bilməyə, coğrafiyamızı bilməyə belə elə bilərəm ki, məsuliyyətləri daha çox olmalıdır. Bəli, bəli. Bugünkü gənclər, ələl xüsus gənclər, evlat böyüdən gənclər ən çox vaxtların telefona yox, televizora yox, təhsilə, tarixə, siz demişkən, Məmmədəmin Rəsulzadənin şəkilinə, Polad Həşimovun şəkilinə, Mübariz İbrahimovun şəkilinə, bunların həyatların evlatlarına danışmalıdırlar. İndiki uşaqlar gözlərini açıb televizor görürlər və 3 yaşından, 2 yaşından analar başlayıb bu adamları uşaqlarına başa salmalıdırlar, tanıtmalıdırlar. Mənə elə gəlir ki, telefona, televizora yox, analar təbiyyəyə çox güc verməlidirlər. Mən hər zaman həm ətrafımızdakı, həm görüşdə olanda şagirdlərə, məktəblərə, eyni zamanda televiziyada bunu bildirməyə çalışıram ki, çəkilişdə gedib biz o qəhrəmanların əşyalarını görürük, toxunuruq. Məsələn, İsmail Xətaini, Babəki biz tarixdən oxuyuruq, amma toxuna bilmirik. Amma bugün, məsələn, Polad Həşimovun giyindiyi paltara, nə bilim, yazdığı qələmə, oxuduğu kitaba toxuna biliriksə, bu möhtəşəm bir hissdir. Biz bu tarixi canlı tutmalıyıq, yaşatmalıyıq. Sonda verilişimizi həm Türkiyədən, həm Azərbaycandan izləyən, Tant Azərbaycanın verilişini izləyən izləyicilərimizə sözünüz, duanız. İstəyir Azərbaycandan, istəyir Türkiyədən verilişimizi istəyən, bizi dinləyənlərə uzun ömür, can sağlığı, İstəyir gənc, ələl xüsus gənc ailələrə, yaşlılərə can sağlığı, uzun ömür, gənclərə evlatların vətənpərvər, sütsevər, vətənliyə layiqli evlat böyütməklərini arzulayıram gənc onlara. Ən çox arzulayıram ki, evlatların üstündə möhkəm dursunlar. Qız, oğlan fərqi yoxdur. Bəli, vətən hamımızın. Vətən hamımızındır. Qızın da vətənidir, oğlanın da vətənidir, vətənpərvər evlatlar yetişdirməyi onlara tövsiyə edirəm. Çox təşəkkür edirəm bugün qapınızı bir də açdınız. Sizin təəssüratlarınızla, sizin sözünüzlə, sizin səsinizlə milli qəhrəmanımızı bir daha tanımaq, bir daha dinləmək, eşitmək bizə nəsib oldu. Çox təşəkkür edirəm sizə. Siz də çox sağ olun, Allah razı olsun. Mən öz təşəkkürümü bildirirəm ona görə ki, siz gəlib bizdən belə sözləri alıb, cavanlara, gənclərə ötürməyi bizə görə çox sağ olun. Allah razı olsun sözdən. Siz sağ olun. Uca Allah müqəddəs kitabında vurğulayır ki, şəhidlərə ölü deməyin, onlar haq yanında, haq dərgahında diridir. Və vətəni sevmək imandandır deyən bir dinin mənsubiyyəti olaraq, bugün vətəni özlərinə yurd ana edən, vətən uğrunda canından, qanından keçən bir şəhidimizi sizlərə tanıtdıq. Azərbaycanın milli qəhrəmanı general-mayor Polad Həşimov. Tovuz döyüşləri zamanı şəhid edilmiş milli qəhrəmanımız xalqın oğlu. Və Allahı, dini, vətəni bir yerdə səmimiyyətlə sevdirən dəyərli rəhmətlik Hacı Şahinin sözü ilə verilişimi burada sonlandırmaq istəyirəm. Buyururdu ki,
Qiyamət günü iki nur gələr və bu nurun biri şəhidlərimizin nuru olar. Allah əmr edər ki, şəhidlər gəlsin, nur gələr və eyni zamanda onlarla bərabər digər bir hissədən bir topa yenə nur gələr. Soruşarlar ki, bu nur kimdir, kimlərin nurudur? Deyir ki, gördüyünüz bu şəhidləri böyüdən anaların nurudur. Bəli, vətəni ana kimi sevdirən analarımızdır bugün bu şəhidləri, bu igidləri böyüdən və biz bugün yenə qeyd elədiyimiz kimi milli qəhrəmanımız, şəhid General Mayor Polad Həşimovun anası, dəyərli anamız Səmaya ana ilə həmsöhbət olduq. Tant Azərbaycanı verilişinin bu səfərki bölümünü burada yekunlaşdırırıq. Gələn görüşə qədər sağ olun, salamat qalın.